Bəzi alimlər olub ki, çox nadir halda onlar xüsusi insanlar olub, zamanın əbədisi olmuş olanlar var və onlar qapısına belə bir cümlə yazıb asıblar. Burada bütün suallara cavab verilir və buna inad olanaraq kimyatçı girir sual verir, biologu girir sual verir və bütün suallara da çox mükəmməl şəkildə cavab verən alimlər olubdur. Amma onları Allah qurban olum, hər əsrdə bir dənə göndərə bilər, 2-3 dənə göndərə bilər, amma ümumiyyətlə belə birisini çox da yaramır. Yəni, hər şeyi bilmək, hər şeyi bilirəm, bu insan taqətinin çox-çox üstündə olmuş olur. Hədəfimiz vəzifə, pul qazanmaq, nə bilim, şan, şərəf, şöhrət, hamı məni Instagramda təqib eləsin, hamı məni Facebookda like eləsin və Facebookda like çox olduqca, Instagramda like çox olduqca narsistlik əmsalı artır və biz narsizm duyğusunun içərisinə girmiş oluruq. Yəni, diplom üçün olmamalıdır, şöhrət əldə etmək üçün olmamalıdır, elmim, sırf elm üçün oxumaq çox-çox önəmlidir. Hədəfimiz nə olmalıdır cəmiyyətdəki? Alimlərin artması, cahillərin, səfihlərin, axmaqların da azalması üçün əmək sərf etməkdir. Ətrafdakı insanlara faydalı olaraq da bu yolda yürümək, bu yolda qala bilməkdir. Yəni, bu yolda olarsınızsa və başqa birisinə də təhsilin, elmin, gözəlliyin faydalı olduğunu da izləyə bilsəniz, əslində bu yer kürəsində, fırlanan yer kürəsində hər şeydən daha üstün olacağını görəcəksiniz, daha üstündür. Çünki belə bir cümlə var. Mən ra'a minkum münkaran fəl yuğayyirhu biyedihi fəin ləm yəstəti fəbilisani fəin ləm yəstəti fəbiqalbihi və zalikə ədaful iman. Nə deməkdir bu ərəb sözü? Deyir ki, sizdən birisi ortada negativ bir hal gördüyü zaman, əgər gücü çatırsam, onu əli ilə dəyişdirsin, bu əli ilə dəyişdirsin. Bu biraz da dövlətin işidir. Negativ halları biz əlimizdən çox da dəyişdirə bilmərik. Əgər ona gücü çatmırsam, dili ilə onu düzəltsin, nəsət eləsin. Əgər buna da gücü çatmırsa, qəlbi ilə ona qarşı olmuş olsun. Əgər ürək də ona qarşı deyilsə, avtomatik vay o halımıza. Bir xəmsəni açıb oxsanız görüm, Nizami Gəncəvi mənə nə deyir burada? Oxumadığımıza görə, avtomatik olaraq bizim Nizam Gəncəvin kitabının üstündə xəmsədə bestseller yazılmır. Halbuki orada bestseller yazılmalı idi. Orada, nə bilim, İmadəddin Nəsiminin şeirlərini bir oxuyub, onun içərisində girəndə baxırıq ki, indiyə qədər gəlmiş, keçmiş olan, hətta qiyamətə gələcək bütün o dost axtarmağın 100 yolu yox, 1000 yolunu Nəsim orada bizə göstəribdir. Sadəcə biz onları oxumadığımıza görə, bilmədiyimizə görə, yox bu farsçamış, yox bu ərəbçəmiş, yox nə bilim, işin içərisində girmədiyimizə görə, problem orada olmuş olur. İnsanlardakı əsas xəstəlik nədir bilirsiniz və özümüzü tapdığımız yerdə buraxırıq. Özümüzü harada tapdıqsa, nə cür tapırıqsa, o cürdə tərk edirik, o cürdə buraxırıq. Yəni, sabah yepyeni bir pencək, yepyeni bir kostüm geyinib toya gedəcəksəm, mən onu tərli-tərli, tozun, torpağın içərisində o təptəzə ağ sarışqanı, o qapqara kostüm şalları geyərəmmi, geymərəm. Əvvəlcə geyəcəksiniz, təmizlənəcəksiniz, çiməcəksiniz, yuyunacaqsınız, ondan sonra onu geyəcəksiniz. Əgər təmizlənmədən o ax sarışqanı giysəniz, 2 saniyə sonra burası qapqar olacaq və deyəcəksiniz ki, bu zavod bunu çox pis bir şəkildə istehsal edibdir. Yəni, nəticə itibarilə, mizac dediyimiz, xarakter dediyimiz, xəsislik ciddi bir mizac xəstəliyidir. Hirsilik halının çox olması ciddi bir mizac xəstəliyidir. Sonra heç danışmamaq ciddi bir mizac xəstəliyidir. Hər şeyə müdaxilə etmək. Evimizdə də rast gələ bilərsiniz, valideynlərimiz tərəfindən, qardaşlarımız tərəfindən və yaxud ki, müəllimimiz tərəfindən hər şeyimizə müdaxilə edirlər, o da bir ciddi bir mizac xəstəliyidir. Şübhəçi olmaq, hər şeylərdən şübhələnmək ciddi bir mizac xəstəliyidir. Qürürlü olmaq, kindar olmaq, hər kəs gəlsin mənim başımda baş əysin, mənim əlimi öpsün, alnına qoysun, mənə istahiş etsin, mənə biyyət eləsin, mən lider olum, əlimi stola vurum, hamı mənim hambalım olsun, hamı mənim nə bilim qarşımda baş əysin, bu ciddi bir şəkildə mizac xəstəliyidir. Mənfəətlərinə çox düşkün olmaq, mənfəət, pərəstlik tələbələrimiz arasında da çox yayğın olan bir haldır bu. Bu ciddi bir mizac xəstəliyidir. Həsədçi olmaq ciddi bir xarakter eşsizliyidir. Necə bir mizacın, xarakterin üstündə oturmağımız çox-çox önəmlidir burada güzel insanlar. Mizac düzələcək, sonra insan kimliyini düzəldəcək, daha sonra xarakterini düzəldəcək, daha sonra şəxsiyyəti ideal bir hala gəlmiş olacaqdır. Mizac ərəbcədir, bunun Azərbaycanca qarşılığı xarakter olaraq keçir. Zaman da burada çox-çox önəmlidir. 10 dəqiqə telefonda danışanın gözəl insanlar ya ağlı yoxdur, ya da bəsirəti yoxdur.
Necə sən demək üçün 30 dəqiqə danışırsansa, Bəhman danışırsa, sevirəm demək üçün 45 dəqiqə danışırıqsa, sonra özünü yetişdirməyə, kitab oxumağa, dünyanı dəyişməyə nə cür vaxt tapa biləcək bu insan? Saniyələr içində işlərinizi həll etməlisiniz. Dəqiqə çox uzundur. Dəqiqə çox uzundur və bir dəqiqənin içərisində 60 saniyə var. Azərsel, Baxsel belə bizdən onları kontrolu saniyələrlə tutur. Azərsel demir, ha, yarım saat saat qurbandı. Yox, saniyə bizim cibimizdən pulu çıxardı. Demək ki, nə olsun, zamanın qədrini bilin, 70 il çox da uzun bir şey deyil. Görə milçək bir həftə yaşayırsa, milçəyə görə bu bəlkə də 100 il gəlmiş ola bilər, amma bizim 70 ilimiz də çox qısadır.